kanaldı da yani. Hansa kanaldı. Kılagıl diyanı var. Zırıq zırıq dolu. Bir de böyle fırlanma var abi. Bana da maraq ki, bu nə tərqə başıb ki bura. Və nə sürətlə gəlib ki, bu bugünə düşüb. Sen transferi yoxdur bunun şovu. Bayaq burdaydı arası. 4. mikrofon dairəsindən. 4. mikrofon dairəsindən üzü Şamaxın istiqamətinə gedən yolda Daiwa Gentra markalı avtomobil aşıb. Avtomobil taksi fəaliyyəti ilə məşğuldur. Hal-hazırda sürücü hadisə yerində yoxdur, hadisə yerindən yayınıb sürücü. Və başqa iki avtomobilə daha xəsarət yetirib. Yeni Yasamal kənar dairəvi yolda yol nəqliyyat hadisəsi baş verib. Bir də saniyə. Öyle mi ha? Anan orada bir anı. Harada? Ha yok, oradan vurmuyor. Ve buradan demir üstünden atıp geldi. Demir üstüne attı, kamp geçti ben bir yana. Halkın uşağı yol geçirsem, sizi kesici siqral verir. Yok, ey halkın uşağı, maşın adamı görmeye bilər. Ama adam o boyda maşını görmeli de. Başa düşürüm, ben hiç kimi istemez. Yok, oradan, aradan keş. Hiç kimi istemez. Başa düşürüm, bana bunu hükümet haraba kalsın. Tabii ki. Yol nəqliyyat hadisəsi baş verib. Bilirəm, bu yolda bu dövlət kursu təşkilat qoymalıdır, qardaş buraya. Bura təşkilat qoymalıdır. Haa, qoyduk buraq. Gəl, gəl, bu. Deyirlər ki, qoy, hamısı ölsün, qarşını sonra ver. Sonuçta tanınan adamdır. Gəl, gəl, gəl. Allah, fəhlə sat deyə yazıb. Yo, həkimdir özü. Həkimdir, Allah rəhmət eləsin. Qaxmaz deyəcək. Haa, ilk-ilkinə gəlir, qız var, deyək. Mercedes Vito markalı avtomobil yaşlı bir qadını vurub. Qadın hadisə yerində can verib, keçinib qadın. Nərdə gördüm? 20 dadaş, 30 sınıf 45.
Burada sıkıntı oldu. Sürücüme burada inanmıyorum kardeşim. Sonra 120 yol verim. Adamı görmeye bile. Adam da dikkat edemez ama burada peşkat olmalı. Burada buralarda yaşayış var. Orada düşürdüğü yana çektim abi. Peşkat olmalı. Olmalı kardeşim. Mutlak olmalı. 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 Birinci defa değil lan. Yani şöyle bu yakınlarda da olur. Allah ölənə rəhmət eylesin, səbir eylesin də yaxşı adamdır, 2600 adamdır. Nə bilsin orada adam haqqında? Burada da onun üçün. Hay va. Yəni mən bir yaşayışı keçirdim. Hər kürə oldu. Kürəyə qalırmış. Allah rəhmət